Məktəbə, bağçaya yaxın məsafədə, hündür və quru ərazidə kupçalı 4 otaqlı həyət evi satılır. İpotekaya yararlıdır. Həm evin, həm torpağın kupçası var. Əgər bank pul ayırıbsa, ipoteka üçün əlaqə saxlaya bilərsiniz. Və bura mətbəx hissəsidir. Mətbəx mebeli də quraşdırılıb. Qeyd etdiyim kimi tam gir yaşa 4 otaqlı həyət evi. Yerdən də kürsüdür və qoşadaşdır. Yataq otaqları alıb rahat şəkildə qeydiyyata da düşə bilərsiniz. Hamam və sanitar qovşağı. Evin yerləşmə yeri Sabunçu rayon Maçdağı qəsəbəsidir. 293 nömrəli məktəbə də yaxın məsafədədir. Və qonaq otağı. Və bura evin həyəti və fasad görünüşüdür. 2,2 sotda 4 otaqlı gir-yaşa həyət evi. Həyətdə besetkada inşa olunub. Qiymət 118 min manat. Maçdağada 293 nömrəli məktəbin arxa tərəfi. Əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Sağ tərəfdən evin arxa hissəsinə, sol tərəfdən də zirzəmi hissəsinə keçid mümkündür. Və kombisi də həmin hissəyə quraşdırılıb. Qiyməti 118 min manat.